Salam, ərhəmandınız, xeyir dəyərli müəllimlər, dəyərli kanal izləyiciləri. Bugünkü video izahımız sertifikat imtahanına hazırlaşan iltihai sinif müəllimləri üçün təşkil olunmuş 10 suallıq sınaqdan ibarətdir. Bilirsiniz ki, kanalımızda daimi olaraq miq və sertifikasiya hazırlaşan iltihai sinif müəllimləri üçün dəstəyə xarakterli videolar çəkirik. Bu da həmin videoların davam videosudur. Hər birinizə uğurlar. İzahı kəsmədən öncə kanala abunə olmağı unutmayın. Keçəy sualların izahına 1-ci sualdan başlayaq izahlara. 1. Bir, Cərgələrin birində Q hərfi 3 müxtəlif səsi ifadə edir. Gəlin əvvəldə tələffüzlərini yazaq. Doq sözü tələffüzdə olur, deməli doc quz formasında. Daha sonra qatıq sözü tələffüzdə olur, qatıq formasında. Aqil sözü tələffüzdə olur aqil formasında. Bax indi 2 dənə Q var. Bu oldu K və Q. 2 müxtəlif var burada. K, Q. Qatıqda Q, X, Q, X, 3 müxtəlif forma var. Aqilə də Q var. Deməli həm Q var, həm K var, həm də X var. Deməli Q hərfi 3 müxtəlif səsi ifadə eləyir. Elə doğru cavabımız A variantına uyğun gəlir. Digər bəndlərə baxaq. Natik sözündə tələffüz forması olur natik. Auzanı g k-ya keçdi. Xaliq sözündə yenə xaliq olur. Xaliq qaimə sözündə yenə a uzanır qaimə olur. Qayəmə. Deməli g k k. Fikir verim burada k və g hərflərindən ibarət oldu. Yəni 2 cür təhlil olundu. 3 müxtəlif yox, 2 müxtəlif səsi ifadə edir. Deməli B uyğun gəlmir. Qəzə sözü tələffüzdə olur elə qəzet kimi. Dayaq sözü tələffüzdə olur dayaq formasında, uzaq sözüdə uzaq formasında. Deməli Q kimi tələffüz olunurdu Q. Sonra Q X kimi tələffüz olunurdu, Q X kimi tələffüz olunur. Yenə yəni, burada Q və X səsləri var. Yəni 2 müxtəlif səsi var. 3 yoxdur. Qanun sözü tələffüz olunur elə Yazıldığı kimi qanun məqsəd sözü tələffüz olunur məqsəd formasında təqsir sözü tələffüz olunur təqsir formasında. Yenə q kimi tələffüz olundu, k kimi tələffüz olundu, k kimi. Q və k iki müxtəlif səsi var burada da. Daraq sözü tələffüzdə olur daraq formasında. Şərq sözü tələffüz olunur şərq formasında. Bayraq sözü də bayraq formasında tələffüz olunur. Deməli, x, k, x. Burada yenə 2 müxtəlif səsi ifadə edir. 3 müxtəlif səsi ifadə edən A variantı oldu. Davam edəri növbəti sualdan. 2. Cümlələrin birində adlıq halda olan 2 isim işlənmişdir. Günəşin şüaları hər tərəfi işıqlandırır. İsim istir bizdən. Günəşin yiyəli haldadır, şüalları mənsubiyyətdir, adlıq haldır, hər tərəfi işıqlandırır. Burada başqa adlıq hal yoxdur. Bir dənə şüalları sözüdür. A olmaz. Cavid kəndə çatanda güzgü yağış yağdı, Cavid adlıq haldır, yağış yağdı. Nə? Bu da adlıq haldır. Burada elə adlıq halı iki cəm var. Doğru cavab B-dir. Kəndə ismi də var burada, bu yönlüy haldadır. Nadir həmin ildə ali məktəbi bitirmişdi. Nadir adlıq hallı isimdir. Məktəbi, nəyi məktəbi i buru təsirli haldır, isimdir. Cevabında uyğun gələn yoxdur. Qardaşı ona bahalı hədiyyələr almışdı. Onun qardaşı i burada mənsubiyyətdir, deməli qardaşı adlıq haldır. Hədiyyələri almışdı. Nəyi bu təsirli haldır, adlı adlıq halı deyil. Bir adlıq halı var burada da. Ordumuz düşmənə ağır zərbələr endirdi. Ordumuz umuzumuz umuz burada mənsubiyyətdir, ordumuz oldu. Adlıq halda olan söz zərbələri endirdi nəyi bu da qirməyən təsirli haladır düşmənə kimə bu da yönlük haladır demək ki burada bir dənə adlıq halı olan isim var doğru cavab burada b variantı olacaq 3 verilmiş nümunədə qoşma hansı nitqsələrinə qoşulmuşdur quzular kənd yolları ilə baxın ilə var burada ilə qoşması yol isminə qoşuldu dağa tərəf irəllədilər. Tərəf burada qoşmadır, dağ ismdir. Deməli, iki qoşma var, hər ikisi ismə qoşulubdur. Yalnız SM doğru cavab, A variantı. Davamələri növbəti sualdan. 4. Cümlədə hansı şəkilçiyə rast gəlinmir? Uşaq qəlbində yandırılan ardıçırağı heç vaxt sönməz. Feli sifət şəkilçisinə gəlin baxaq. Yandırılan an-ən bu feli sifətdir. Yəni var. Zaman şəkilçisinə sönməz, az burada ar qeyri-diqqətə gələcək zamanın inkarda çevrilən halıdır. Məsələn, görər, görməz, baxar, baxmaz. Yəni qeyri-diqqətə gələcək zaman şəkilçisidir bu. Doğrudur. Fəildən feyl düzəldən şəkilçiyə yanmaq felindən yandırmaq feili düzəlir. Yandırmaq felindən yandırılmaq. İki dənə məsələn burada fəildən feyl düzəldən şəkilçi var. İnkar şəkilçisinə sönməz m burada Mamma inkarın qısaldılmış formasıdır. İnkar şəkilçisi də var. Şəxs şəkilçisinə rast gəlinmir. Doğru cavab E variantı. Davam edəli növbəti sualdan. 5. Say işlənməmiş cümlə hansıdır deyir? Bircə Qarabağı görə biləydim, ikicə Qarabağı görə biləydim deyə bilmərəm. Yəni burdakı bircə kaş ədatı ilə sinonimdir. Yəni kaş Qara Bağı görə biləydim mənasında. Burada bircə say deyil. 1 yəni say olduğu istənilən məqamda 2, 3, 4 digər saylarla əvəz oluna bilər. Məsələn, 5c Qara Bağı görəydim olmur. Demək ki, 1 də burada say deyil. Yəni bu cümlədə say yoxdur. Digər bəndlərə baxaq. Bizim bircə günlük işimiz qalıb. Bizim ikicə günlük işimiz qalıb. Üçcə günlük, onca günlük. Yəni 1 burada sayda istədiyimiz sayla əvəz eləyə bilərik. 5-i 2-yə bölmək olar mı? 5, 2 saylardır. Atamın 40 yaşı var idi. 40 saydır. Bir neçə insan əlində. Baxın, bir neçə bu qeyrilməyən miqdar saydır. Yəni burada da sayı var. Doğru cavab A variantı. Davam edirik növbəti sualdan. 6. Yer zərflərindən ibarət cürgən istir bizdən. Evdə ev isimdir. Bağçada bağça isimdir. Zəmidə zəmi isimdir. Burada yer zərfi yoxdur. İsti də, isti necə sifətdir? Soyuq da, soyuq necə sifətdir? Eloba nə? İsimdir. İçəridə, içəri yerzərfidir. Yuxarıda, yuxarı yerzərfidir. Bura yerzərfidir. Yəni cəbəndəki bütün sözlər yerzərfləridir. Bakı da, Bakı xüsusi isimdir. Gəncə isimdir. Şəki isimdir. Yəni bunlar isimlərdir. Biz əvəzlikdir. Sinif isimdir. Həyyət isimdir. Yəni bunların hamısı isimdir. Bu sualın verilmə məqsədi Yer zərfliyi ilə yer zərfinin fərqləndirilməsidir. Məsələn, deyə bilərəm nümunədə: Evdə o oturmuşam. Sual belə olur: Harada oturmuşam? Və cümlə üzvünə görə yer zərfliyi olur. Bu cümlə üzvüdür. Çünki cümlədə sual verirəm buna. Amma mən bunun nitq hissəsini müəyyənləşdirirəmsə, sözün başlanğıcı formasına baxmalıyam. Bu sözdə ev kökdür, də qramatikdir. Yəni burada başlanğıc forma evdir. Ev özü zərf deyil, ev isimdir. Unit hissəsinə görə isimdir, cümlə üzvünə görə yer zərfliyi, zərf deyil. Doğru cavab C variantı. Davam edirik növbəti sualdan. 7. Verilmiş sözlərdən biri həm omonim, həm də çoxmənalı sözdür. Kök sözü, ə, demək kök sözü omonimdir. Biri var ki, yediğimiz kök, biri də var ki, ə, kök insan, necə insan? Bu mənada omonim deyə bilərik. Kök sözü məcazi mənada işlənə də bilər. Məcazi mənada məsələn bu məsələnin kökü, bu işin kökü. Bu məqamda məcazda işlənə bilər. Yəni məcazda işlənə bilirsə demə çox mənalıdır, eyni zamanda həm də omonim sözdür. Doğru cavab elə A-dır. Tala sözü, tala ismi var, məsələn meşədə açıq sahəyə tala deyirlər. Bir də talamaq feili var. Bu omonimdir. Amma çox mənalı deyil, çünki məcazda işlənmir. Ayaq sözü Yalnız məcazda işlənə bilər. Məsələn, çayın ayağı, kəndin ayağı, amma omonim kimi işlənmir. Baş sözü yenə məcazda işlənə bilər. Məsələn, dağın başı omonim söz deyil. Ağız sözüdə məsələn deyə bilərəm ki, ə, məcazi mənalı sözdür, amma torpağın ağzı məcazda işlənir, amma omonimliyi yoxdur. Doğru cavab burada A variantı. Davam eləyir növbəti sualdan. 8-də deyir ki, bitişdirici samit işlənmiş sözləri müəyyən edin. Demək, bitişdirici samit şirin sözündə şirin kökdür, i burada şəkilçidir. Yəni bitişdirici yoxdur. Maşını sözündə maşın kökdür, ı şəkilçidir. Burada da yenə bitişdirici samit yoxdur. Davamına baxaq. Bananı sözündə banan kökdür, ı şəkilçidir. Ağanı sözüdə ağa kökdür, ı şəkilçidir. Deməli n burada oldu bitişdirici. 4-də var. Telefonu sözündə telefon kökdür, u şəkilçidir. Dolunu sözüdə dolu kökdür. Daha da, dolmaqdan dolu yaranır. U burada təsirli haldır. Deməli n bitişdiricidir. Yəni altdə də bitişdirici var. Doğru cavab olacaq 4 və 6, E variantı. Davam edəri növbəti sualdan. 9 Hansı cərgədə düzəltmə fel işlənməmişdir? Barışmaq sözünün çökü barış mək qrammatikdir. Göyərmək sözündə göy-köç, göydən göyərmək yaranır. Burada düzəltmə söz işlənibdi. Göyərmək sözündə var. Gözləmək sözü gözdən gözləmək yaranır. Səsdən səslənmək yaranır. Yəni burada yenə də düzəltmə sözlər işlənib. Ağlamaq sözü ağdan ağlamaq olar mı? Olmaz. Bu sadə sözdür. Barışmaq sözü də yenə sadə sözdür. Maq hər birində qrammatikdir. Demək, doğru cavab C-dir. Çünki burada düzəltmə fel yoxdur. Qızarmaq sözü sadə sözdür. Qızmaqdan qızarmaq yaranmır. Bozarmaqda amma boz sifətindən bozarmaq feili yaranır. Məsələn, göyərməkdə də göydən göyərmək qeyd edələrdi burada. Baxın, bozarmağa da boz ilə bozarmaq, deməli burada düzəltmə var. Bəsləmək sözü bəslə sözün köküdür. Sadə sözdür açılmaq, açmaqdan açılmaq düzəltmə söz var burada da. Hansı nümunədə düzəltmə yoxdur? C bəndində. Davam eləyirik növbəti və sonuncu sualdan. 10. Hansı sözü həm sadə, həm də düzəltmə sözü hesab etmək olar? Döyüş sözünün kökü döymək felidir, üç şəkilçilidir. Bu sözü biz sadə söz hesab eləyə bilmərik, düzəltmədir. Savaş sözü həmişə sadə sözdür, düzəltmə olmaz. Qaldırmaq sözü hər zaman sadə sözdür. Bunu da düzəltmə eləyə bilmərəm. Qarışmaq sözü sadə sözdür. Bunu da düzəltmə eləyə bilmərəm. Gəlir sözü. Biri var ki, deyirəm məsələn, aylıq gəlir. Gəlir nə qədərdir? Gəlir sözündə gəlməkdən gəlir isim yaranır. Gəlir nə? Aylıq gəliri falan qədərdir məsələn. Burada isim yaranır. Biri də var, deyirəm ki, o gəlir Sual belə olur. Nə edir? Gəlmək sözün kökü olur, ir də zaman olur və bu zaman gəlir sözü sadə söz olur. Aylıq gəlir mənasında gəlməkdən gəlir ismi olarsa, düzəltmə sözdür. O gəlir nə edir sualına cavab verərsə, fel kimi sadə sözdür. Deməli, həm sadə, həm düzəltmə götürmək olar, E variantını. Bugünkü izahlardan bu qədər dəyərli izlədizlər. Kanalımıza abunə olaraq bizə dəstək ola bilərsiniz. Eyni zamanda bizim hər kəs üçün paylaşdığımız bir videoları İstədiyiniz yerdə paylaşa bilərsiniz. Rəy bildirmək hissəsində videolar haqqında öz fikirlərinizi qeyd edib kanala dəstək ola bilərsiniz. Sağ olun, növbəti videolarda, növbəti izahlarda görüşərik.